Hörmətli teleinternet tamaşaçıları, sizinlə növbəti görüşümüzdə məmnunluğumuzu bildiririk. Bu günləri sizinlə görüşümüzdə çox maraqlı bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirik. Gürcüstanda gözü xalqının sonra sayca 2-3-cü yerlər tutan Azərbaycanlı və ermənilərin deməli, Gürcüstanda dövlət strukturlarında çalışmalarını haqqında sizə dəqiq məlumatları bildirmək istəyirik. Onu da xatırladım ki, milli azlıqların hüquqlarından əlaqədar olaraq bu dövlətdə milli azlıq kimi qəbul edilən Azərbaycanlılar və gürcülərin yerləşdiyi məkanda, rayonlarda, şəhərlərdə hər iki millətin dövlət rəsmi strukturlarında nə qədər, nə sayda, neçə faiz deməli, işgüzarlıqla mövqeydə çalışır, onları ayrı sahələri üzrə sizin nəzərinizə çatdıracaq. Onu da xatırladıq ki, bu söylənilən faktlar olacaq. Bu faktlar hər biri, hər bir söylənən faktın özünün öz sahəsinə aid olan informasiya mərkəzindən, onun saytindən və dövlət strukturunun deməli, informasiya məlumat agentliyindən götürülmüş dəqiq faktlardır. Yəni, bu söylənən faktların heç birində heç bir yanlış fikir yoxdur. Belə ki, bildiyiniz kimi, yenə xatırladırım, Gürcüstanda gözü xalqından sonra milli azlıq üçün qəbul edilən Azərbaycanlı və ermənilərin sayı bir-birindən fərqlidir. Gözü xalqından sonra sayca ikinci yeri Azərbaycanlılar, üçüncü yeri isə ermənilər tutur. Azərbaycanlıların yerləşdiyi məkan Kivomukatli Bolçalı zonası nəzərdə tutulur. Ermənilərin yerləşdiyi məkan isə Gürcüstan ərazisinin Samxet-Cavaxeti deyilən bölgəsi nəzərdə tutulur. Ona görə də biz sizinlə birinci növbədə bir məsələyə diqqət yetirək. Azərbaycanlıların Kivomukatlidə, yəni Bolçalı bölgəsində yerləşən əhalinin faiz etibarı ilə 45% təşkil edir. Amma ermənilərin Samxeti, Cavaxetidə yerləşmə, əhalidə yerləşmə faizi 54.6% təşkil edir. Yəni, burada görürsünüz, fərq var. Fərq, deməli, 45% Azərbaycanlılar, 54% ermənilər. Yəni, Bolçalı deyilən Kivomukatli bölgəsində Azərbaycanlıların ümumi sayı faiz etibarilə əhali, yaşayan əhalinin müxtəlif millətlərdən bərabər əsas Azərbaycanlıları təşkil edən faiz 45%-dir. Amma Ermənistan, Gürcüstanın Samxet-Cavaxeti bölgəsində ermənilərin sayı 54.1% təşkil edir. Və ikinci bir məsələ təhsillə bağlı deyək. Bu, əvvəlki informasiya, deməli, əhalinin sayının faizlə müqayisəsi idi. Faizlə müqayisədən göründü ki, ermənilər Azərbaycanlılardan artıq yaşayır öz məkanlarında. İkinci isə təhsillə bağlı deyək. Xatırladaq ki, Gürcüstanda imperiya dağıldıqdan sonra Azərbaycanlıların 183 məktəbi var idi. Hal-hazırda Azərbaycanlıların 120 məktəbi qalıbdır. Bunun 80 məktəb ictimai orta məktəbdir, 26 məktəb natamam orta məktəbdir, 14 məktəb isə deməli, ibtidai məktəb adlanır. Amma Samxet-Cavaxetidə isə məktəblərin sayı imperiya dağıldıqdan sonra artdı, hal-hazırda onların məktəbinin sayı 140-dır. Deməli, indi fikir verin, müqayisəyə bizdə imperiya dağıldıqdan sonra məktəblərin sayı ermənilərindən artıq idi. Amma keçən müddət ərzində biz Azərbaycanlıların məktəblərinin sayı 120-yə indi və ermənilərin Samxet-Cavaxetidə məktəblərinin sayı 140-a qalıqdı. Bu da iki millətin milli azlıq kimi onlara məktəblərinin inkişaf diaqramasını göstərən konkret faktdır. Sonra yoldaşlar, həmin hər iki bölgədə, yəni Kivomukatli Bolçalı bölgəsində, həm də Samxet-Cavaxeti bölgəsində dövlət orqanlarında, yəni bələdiyyələrdə, rayon və şəhər bələdiyyələrdə, icra hakimiyyətlərində
işləyən milli alınıqların faizi ilə müqayisəsini deyək. Belə ki, Kümükatlı Borçalı bölgəsində milli alınıqın Azərbaycanlıları işlədiyi faiz, işlədiyinin sayı faiz etibarilə 28,2%-dir. Amma ermənilərin Zavxeti, Samxi Zavxeti bölgəsində işlədiyi nümayəndələrin sayı isə 39,7%-dir. Bu da yenə böyük bir fərqdir. Yəni, görünür ki, Borçalıda, yəni Kümükatlıdə dövlət strukturunda, yəni rayon və şəhər bələdiyyələrində, icra hakimiyyətlərində işləyən Azərbaycanlıların faiz etibarilə sayı ermənilərin Samxi Zavxeti ilə rayon və şəhərlərdə işləyən rayon bələdiyyələrində, bələdiyyələrində və icra hakimiyyətlərində müqayisə etibarilə fərqlidir. Yəni Azərbaycanlılar 28,2% təşkil edir, ermənilər isə Samxi Zavxeti 39,7% təşkil edir. Sonra xatırladaq ki, növbəti bir faktı da söyləyək sizə. Ən iri rayon olan Kümükatlı Borçalıda Marinoğlu'nun deməli Marinoğlu'da Azərbaycanlıların sayı 55,2%-dir. Amma Samxet Zavaxeti də ermənilərin yaşadığı Ahalkalaki və Ninoçmin də rayonlarında işləyən və işləyənlərin sayı 87,5%-dən 90%-ə qədərini təşkil edir. Yəni, burada da hər iki bölgədə deməli, Azərbaycanlıların və ermənilərin yaşayışı, eyni zamanda onların rayon bələdiyyələrində işləməsinin faiz etibarilə ermənilər üstünlük təşkil edir. Sonra məhkəmə sistemində hər iki bölgədə milli azlıqların nümayəndələrinin yerləşməsinə diqqət yetirək. Konkretini deməli, rəsmi mənbədən alınan məlumata görə bildirilir ki, ümumiyyətlə Gürcüstanda, yəni Azərbaycanlılar yaşadığı məkanlarda və bölgələrdə məhkəmə sistemində bir nəfər Azərbaycanlı işləmir. Amma çox maraqlıdır. Samxet Zavaxeti bölgəsində Niyosmin deməli şəhər məhkəməsində Anait Aganasyan, Axarkalakidə rayon məhkəməsində Ararat Esoyan deyilən nümayəndələri var. Yəni, heç olmasa bunların iki nəfər nümayəndəsi rayon məhkəməsinin sədridir. Amma bizim Kümükatlı Borçalı bölgəsində bir nəfər rayon məhkəməsində rəhbər vəzifədə çalışan, elə də digər həmin məhkəmə sistemində çalışan bizim nümayəndəmiz yoxdur. Bu isə bir azınacaqlı haldır. Sonra hüquq mühafizə orqanlarını nəzərdən keçirəndə burada da ürək ağrıcı hallar ortaya çıxır. Məsələn, polis sistemində Azərbaycanlılardan bir nəfər də olsun rəhbər vəzifədə işləyən yoxdur. Ola bilər, bu qaçılmazdır bölgədə kənd sahə müvəkkili bölgələr, kənd sahəsində çalışan bölgə milis sistemin, milis işləyənlər mövcudluğu bu ayrı şeydir. Amma rəhbər vəzifədə polis sistemində heç bir polis rəisi və ya polis rəis müavini deyilən Azərbaycanlı işləmir. Amma çox qəribədir ki, həmin polis sistemində Samxet Zavaxetinin demək olar ki, adı gündə ondan Nosmində də Axalkalakidə və Boreleti deyilən polis şöbəsində 4-5 erməni, milliyyətcə olan erməni, deməli, rayon polis rəisi işləyir. Bu da, deməli, Azərbaycanlılardan ermənilər müqayisə etdikdə
azərbaycanlılar tam mənada yox dərəcəsindədir polis sistemində rəhbər vəzifədə. Amma ermənilərdən 4-5 nəfər polis sistemində rəis işləyir, samxet zavaq edirlər. Sonra prokuratura sistemini nəzərdən keçirəndə, gör ki, prokuratura sistemində eyni ilə polis sistemində olduğu kimi, polis sistemində olduğu kimi, prokuratura sistemində də azərbaycanlılar təmsil olunmur. Təmsil olunmur. Amma Samxet Cavaxetin ermənilər yaşayan məkanda Akhalkalaki və Ninoçminda rayonlarında rayon prokuroru ermənidir milliyyətcə. Yəni onların heç olmasa 2 nəfər Samxet Cavaxetidə olan rayon və şəhərlərin içərisində ikisində erməni prokuroru çalışır. Amma bizim əfsələr olsun ki, Kümün Kartli Polçalı bölgəsinə aid olan ərazidə İstər Dimani, İstər Bolun, İsmar, Nur və Qardaban bölgələrində bir nəfədə olsun prokuratura sistemində deməli nümayəndəmiz yoxdur. Sonra isə başqa bir sistemdə olan bir maraqlı məsələyə də nəzər çatdıraq. Dövlət strukturu sayılan vətəndaş reyestrində deməli regional reyestrlərində müqayisə etdikdə Azərbaycanlılardan Kümün Kartli Borçalı bölgəsində bir nəfədə olsun dövlət reyestrində çalışan nümayəndəsi yoxdur. Amma Samxet Cavaxetidə ermənilərdən, deməli Akhalkalakidə, ondan Ninoçmindada rəhbər dövlət reyestri xidməti vəzifəsində çalışan deməli nümayəndələr var ki, bu nümayəndələr həmin Samxet Cavaxet xalqının nümayəndəsi hesab olunur. Sonra belə faktlardan digər sahələrdə də biz göstərə bilərik ki, bunlardan da növbəti bir maraqlı faktı söyləyək. İcra orqanlarında istər Kümün Kartli, istər Borçalı, Kümün Kartli Borçalı bölgəsindən yenə Samxet Cavaxeti ermənilə yaşayan bölgəni müqayisə etdikdə icra edici orqanın rəhbər və Kümün Kartli Borçalı bölgəsində heç bir nəfər nümayəndəmiz yoxdur, işləmir, amma Samxet Cavaxeti ermənilər yaşayan bölgədə isə deməli Akhalkalaki eləcə də Ninoçmindanın icra hakimiyyətlərinin sədri deməli ermənidir. Yəni, burada da 2 nəfər icra hakimiyyətinin sədri erməni var. Amma Azərbaycanlılardan isə yoxdur. Kümün Kartli Borçalı bölgəsində, həmçinin Samxet Cavaxeti erməni yaşayan bölgədə qeyri-hökumət təşkilatlarının qeydiyyatdan keçməsi fəaliyyəti çox maraqlı bir rəqəmlər ortaya çıxarıbdır. Zaten Kümün Kartli Borçalı bölgəsində qeyri-hökumət təşkilatları, yəni Azərbaycanlılara məxsus, Azərbaycanlıların qeydiyyatdan dövlət reyestrindən keçirdiyi qeyri-hökumət təşkilatlarının sayı 40-45 sayı həddindədir, 40-45 həddindədir ki, bunun da sadəcə olaraq maksimum 5 nəfəri doğru-dürüst fəaliyyət göstərir. Amma ermənilərdə isə Samxet Cavaxet ilə 100-ə yaxın deməli qeyri-hökumət təşkilatı qeydiyyatdan keçibdir ki, bunun real 40-40-ı real faktla, real işgüzarlıqla özlərinin fəaliyyətini bu günləri davam etdirirlər. Yəni, bu çox böyük bir fərqdir ki, deməli, həmi qeyri-hökumət təşkilatının sayına gəldikdə, həm də fəaliyyətinə gəldikdə Azərbaycanlıların mövqeyi çox zəif və çox azdır. Amma ermənilərdə isə lazımı səviyyədə həm say, həm də real fəaliyyət göstərənlər fərqlidir. Yenə xatırladıram, Kümün Kartli Borçalıda 40-45-ə yaxın qeyri-hökumət təşkilatı dövlət reyestrindən qeydiyyatdan keçibdir. Bunun real 5-ə yaxını fəaliyyət göstərir. Amma Samxet Cavaxetidə ermənilərin yaşadığı məkanda 100-ə yaxın qeyri-hökumət təşkilatı qeydiyyatdan keçib. Bunun isə konkret olaraq 40-ı real bugünkü fəaliyyətini davam etdirir. Sonra bu toponomiya ilə
toponomiya ilə əlaqədə olaraq ad dəyişdirmə məsələsini də müqayisə etdikdə çox acınacaqlı bir vəziyyət var. Kronokartlı Borçalı bölgəsində, ümumiyyətlə Azərbaycanla yaşayan məkanda artıq Sovet dövründə olan ad dəyişməni nəzərə almasaq, yəni o dövrdə də olubdur, əvvəlki mən çıxışlarımın birində bu haqda toponomiya ilə bağlı çıxışımda deyidim, indi də xatırladıram ki, hal-hazırda Kronokartlı Borçalı bölgəsində imperiya dağıldıqdan sonra 38 Azərbaycan kəndinin adı dəyişdirilmiş və gürcü adlarla əvəz olunmuşdur. Bu isə əsas Bonis rayonunun bütün kəndlərinə aiddir. Və Bonis rayonunun kəndlərində deməli adların hamısı keçid dövründə dəyişdirildi və ekvivalent olaraq kəndin adının dəyişdirilməsinə əlaqədar olaraq məktəblərin də adı dəyişdirildi. Amma bu proses ümumiyyətlə Samxet Zalaxeti ermənilə yaşayan məkanda bu ad dəyişmə məsələsi deyilən hər hansı bir yaşayış məntəqəsi, hər hansı bir məktəbin adının dəyişdirilməsi məsələsi ümumiyyətlə mümkün olmuyub, nə də elə bir addım atılmayıbdır. Sonra sizə bir məsələni də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bu dediyim, söylədiyim faktların əvvəldən də bildirdim ki, hamısı çox dəqiq, hər bir sahənin özünün saytından, dövlət strukturunun rəsmi informasiya mənbəyindən götürülübdür. Bütün bu faktlar, o söylənən faktların hamısı, deməli, həmin rəsmi saytların və informasiya mərkəzlərindən alınan məlumatlardır. Burada heç bir yanlış bir informasiya yoxdur və mümkün də deyil ki, yanlış informasiya söylənilə və ictimaiyyətin nəzərinə çatdırılır. Ən əsası nəzərinizə çatdırmaq istəyir ki, bizim ümumiyyətlə bu günləri Gürcüstanda yaşayan Azərbaycanlılar müqayisə etibarilə milli azlıq kimi nəzərdə götürüləndə bizim vəziyyətimiz olduqca acınacaqlıdır. Bir çox maraqlı faktı da sizə söyləyim ki, məsələn, milli mədəniyyətimizlə bağlı hər iki tərəfi, yəni həm Kronokartlı Borçalı bölgəsində, həm də ermənilə yaşayan Samxet Zalaxetidə milli mədəniyyətlə bağlı olan məsələ belədir ki, Azərbaycanlara məxsus olan Milli Dram Teatrı deyilən binanın ümumiyyətlə ümumi sahəsi 3555 kvadrat metrdir. Bunun 855 kvadrat metr faktik olaraq teatrın balansındadır və 24% təşkil edir. Qalan hissə isə deməli başqa məqsədlər üçün istifadə olunur. Yəni orada 3 maqazin, 2 restoran, Alaniya və Pivnoy bar kimi yaşa yeri açılıbdır. Amma çox əfsuslar olsun ki, ermənilərə məxsus olan Avlabad deyilən yerdə, şəhərin Avlabad deyilən yerdə ermənilərə məxsus olan teatrın da binasından heç bir bu və digər məqsəd üçün istifadə olunmur və həmin o binanın tam mənada ahatə olunduğu sahə yalnız erməni xalqının milli teatrının məqsəd məqamı üçün istifadə olunur. Amma bizimkinlə müqayisə etdikdə bizdə 3555 kvadrat metrin 855 kvadrat metri teatra aiddir, qalan hissə isə yəni bu 855 kvadrat metr 24% təşkil edib, qalan hissə isə deməli şəxsi məqsədlər üçün istifadə olunur. Bu isə çox bir acınacaqlı haldır. Eyni zamanda nəinki şəxsi məqsədli yaşayış yerləri, eyni zamanda o həmin teatra, milli teatrımıza aid olan binanın üst mərtəbəsində 19 ailə yaşayır bugünə qədər. Bunun özü də bir faktdır, onu göstərir ki, biz öz milli mədəniyyətimizdə nə qədər laqeyd olmuşuq, nə qədər biz bir cana yanaşmışıq, amma ermənilər isə özlərinin teatrına, necə də milliliklə və qırığına yanaşıblar. Amma biz laqeyd bir cana yanaşmışıq, amma ermənilər isə qırığla yanaşıblar, həvəslə yanaşıblar və bugünkü onların milli teatrının rəhbəri ermənidir və o bina teatra aid olan erməni xalqına məxsus olan milli azlıqların
Tiflis şəhərinin mərkəzində yerləşən binanın bütün sahəsindən yalnız milli mədəniyyət, erməni milli mədəniyyətinin gələcəyi üçün istifadə olunur. Amma bizimkidən isə əksinə, dediyim kimi xatırladıram, 3555 kvadrat metr sahəsi olan milli dram teatrımızın 855 kvadrat metri yalnız teatra aiddir, yəni 24% və həmin binanın üstündə, üst mərtəbəsində, deməli, üçüncü mərtəbədə 19 ailə yerləşir, yaşayış ailəsi və binanın aşağı hissəsində, yəni birinci mərtəbəsində pivnoy bar, ondan restoran, üç mağazin və s. yerləşir. Bax, bu da müqayisə bizim milli mədəniyyətimizin erməni xalqının milli mədəniyyətindən müqayisə etdikdə. Yəni, Gürcüstanda milli azlıq kimi, milli azlıq kimi Azərbaycanlıların, ermənilərin milli mədəniyyət sahəsində ortaya qoyduğu və yaşatdığı, inkişaf etdirdiyi məsələ. Sonda isə bir maraqlı məsələ deyək ki, deməli, əvvəlki təhsillə bağlı mən çıxışlarımda da bu xatırlatmışam və yeri gəlib burada da deməyə məqsədə yönlüdür. Deməli, Gürcüstanda fəaliyyət göstərən, ümumiyyətlə Gürcüstanda fəaliyyət göstərən məktəblər, məktəb direktorlarının dövlət proqramı əsasında biliklərini və bacarıqlarını, pedagoji fəaliyyətlərini, ustalığını artırmaq üçün məqsədi ilə keçirilən məktəb direktorluğu vəzifəsində qalıb işləmək üçün keçirilən imtahanlar zamanı ermənilərin, yəni Samxet Cavaxeti də yaşayan ermənilər 100% onlar imtahanda iştirak etmədi, getmədilər və tələbləri də bu oldu ki, imtahan bizim özümüzün dilimizdə həyata keçirilməlidir. Amma Kömokartlı, Borçalı, ümumiyyətlə Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dil məktəblərinin direktorları isə ermənilər kimi addım atmadılar. Onlar imtahana getdilər və son ən azı 10 ildə keçirilən, hər il keçirilən imtahanlarda maksimum 12-13 nəfər işləyən direktorlardan imtahandan çıxan oldu. Azərbaycanlardan. Qalanları çıxa bilmədi və onların hər biri müvəqqəti özdə belə deyək ki, mütəhərrik yerində saxlanılıbdır. Və hal-hazırda Gürcüstanda Azərbaycan dil məktəblərinin 12 məktəbin direktoru, böyük məktəblərin direktoru milliyyətcə Gürcü vətəndaşıdır. Amma Samxet Cavaxeti də isə olan məktəblərin heç birində Gürcü işləmir, hamısında işləyənlər milliyyətcə öz məktəblərində, erməni məktəblərində işləyənlərin hamısı milliyyətcə ermənidir. Bax, hörmətli tele-internet tamaşaçılar və bizi izləyənlər, biz sizinlə bugünkü görüşümüzdə milli azlıqların Gürcüstanda hüquqları, onların nail olduqları dövlət strukturunda ayrı-ayrı sahələr üzrə işləyən vətəndaşlarımız haqqında və vəziyyət haqqında ümumi məlumat veririk. Və ümumi nəzər saldıqlar bu müqayisəli, yəni Kömokartlı, Borçalı bölgəsində, Gürcüstan Azərbaycanlarında milli azlıq kimi, eləcə də Samxeti, Cavaxeti bölgəsində ermənilər yaşayan ərazidə, elə də yaşayan ermənilərin milli azlıq kimi istər ölkə daxili, istər beynəlxalq qanunlar çərçivəsində nail olduqları özlərinin milli mənəvi hüquqi elmi dəyərlərinin və onların nümayəndələrinin dövlət strukturlarında çalışmalarının istər faiz etibarilə, istər say etibarilə, istər vəziyyət haqqında sizə biz bu günləri məlumatlandırırıq və yenə sözün sonunda xatırladıram ki, bu məlumatlar hər bir sahənin, söylədiyim hər bir sahə üzrə olan faktların hər biri həmin sahənin dövlət strukturlarının informasiya məlumat mərkəzlərindən, saytlarından və informasiya blokundan alınmış rəsmi faktlardır. Və biz bu faktları söykənərək, biz bu faktlara
istinad edərək sizə bu günlər müqayisəli Kivomukatı, Borçalı və Samxet-Salaxeti bölgəsində milli azlıqların deməli mövqeyləri və onların fəaliyyəti haqqında məlumat verdik. Sağ olun, növbəti görüşə qədər.